Azərbaycan şəxsiyyətinə salam. Bir qayda olaraq 4-cü sənaye inqilabı, 21-ci əsr müasir texnologiyaları, innovasiyalar, müasir tələbatlar, internet. Bir sözlə, bizi üçün çox maraqlı və eyni zamanda haradasa belə çətin alınan sözləri eşidəndə, təbii ki, dünyada baş verən hadisələri göz qabağına gətirmək lazım. Bəlli məsələdir ki, Azərbaycan dünyanın bir hissəsidir və biz bir qayda olaraq, hətta coğrafi yer dəyişməni belə nəzərə alsaq, mütləq 4-cü sənaye inqilabının ən aktiv oyuncularından birinə çevrilməliyik. Səbəb çox sadədir. Biz dünyadan geri qalmamalıyıq və məhz bu istiqamətdə də işlər aparılır. Elə bu məsələlərlə bağlı Real Intervju-da İqtisadi Siyasət Komissiyasının sədri Tahir Mirkişli ilə danışmaq niyyətim var və etiraf edim ki, müəyyən məqamlar var ki, bəlkə də bu açıqlamalar mənim üçün ilk olacaq. Tahir müəllim, hər vaxtınız xeyir. Xoş gəldik. Tahir müəllim, həqiqətən də bir qayda olaraq 21-ci əsrdə yaşam artıq bizdən tamam başqa məqamları tələb edir. Biz artıq 20-ci əsri məndə belə təəssürat yaradır ki, tamamilə yaddan çıxarmalıyıq və məhz müasir innovasiyalar, texnologiyalar bizdən tamam başqa yanaşma tərzini tələb edir. Düz başa düşürəm, yoxsa? Tamamilə doğru dilqam əlim. Ümumiyyətlə, insan yaşayışının dəyişməsində texnologiyaların hər zaman böyük rol olub. Bu 20-ci əsrdə də belə olub, indi 21-ci əsrdə də belədir. Biz artıq 4-cü sənaye inqilabının ərəfəsində yaşayırıq və 4-cü sənaye inqilabı indiyəcən insanların əldə etdiyi bacarıqların, biliklərin tamamilə dəyişilməsini, insanın rolunun dəyişilməsini və insanın özünə gələcəkdə hansı rol seçməsindən bağlı çox ciddi çağırışlar yaradır. Məsəl üçün, insanın ənənəvi olaraq həmişə iki mühüm funksiyası olub. Bunlardan biri əkib becərmək, digəri isə döyüşmək olub. Bugünkü texnologiyalar hər iki funksiyanı insanın əlindən alır. Yəni, bugün döyüşdə fikir verirsinizsə, getirsə daha çox texnologiyalardır, robotlardır, belə deyim, innovasiyalardır, kifayət qədər mühüm rol oynayır. Əkib becərməkdə getirsə daha çox maşınlardır, robotlardır. Sənayədə artıq deyirlər ki, bir robot insandan təxminən 26 dəfə məhsuldar işləyə bilir. Və bu cəhətdən təbii ki, mühüm bir sual yaranır ki, yaxşı, əgər bəlli bir dövrdən sonra tam hər şey bu cür robotlaşacaqsa, insanın rolu nədən ibarət olacaq? İnsan nə ilə məşğul olmalıdır? Və bu cəhətdən baxsaq, bugün insanın rolu nədən ibarət olacaq sualına kifayət qədər ciddi cavab vermək üçün düşünən mərkəzlər var. Dünya Bankı bu istiqamətdə ciddi araşdırmalar aparır. Dünya İqtisadi Forumu ciddi araşdırmalar aparır. Azərbaycan bu sahədən baxsaq, bir dövlət olaraq, bir ölkə olaraq qarşımızda duran çağırışlara hazırlaşmaq baxımından kifayət qədər maraqlı bir yol tutub. Bildiyiniz kimi, Azərbaycan dövləti və dövlət başçısı gələcək çağırışları bilmək, qarşılamaq və buna uyğun addım atmaq baxımından dünyanın birinci onluğunda olan dövlətlər siyasındadır. Bu demək ki, bizim dövlətin baxışı kifayət qədər aydındır, açıqdır. Biz nə baş verəcəyinizi anlayırıq və buna uyğun da addım atmaq üçün dövlətin çeşitli proqramları var. Məsəl üçün, ilk addım Cənab Prezident tərəfindən yaradılan 4-cü Sənaye İnqilabı Mərkəzi ilə əməkdaşlıq üçün Azərbaycanda belə bir publik hüquq şəxsi yarandı. Və yaxud da ki, bugünlərdə dərc olunan Milli Prioritetlər Sənət istiqamətində onlardan birinin xüsusən də insan kapitalının, rəqabətli insan kapitalının və innovasiya mühitinin yaranması idi. Bax, bütün bunlar hamısı mənim dediyim dünyada baş verən çağırışlara həm də Azərbaycan insanını və Azərbaycan ölkəsini gələcəyə hazırlamaq və bu istiqamətdə bizim ata biləcəyimiz adımları planlaşdırmaq, sıralamaq və buna uyğun da dövlətin bu istiqamətdə səylərini birləşdirmək kimi bir mühüm bir yola çıxmışıq və mən əminəm ki, bu istiqamətdə biz hələ çox yeniliklərlə rastlaşacaq. Rəqabətli insan kapitalı və onu Azərbaycanda formalaşdırmaq, düz onun üç əsas istiqaməti müəyyənləşdirilib ki, söhbət gələcək bu əsrə uyğun olan təhsil sistemi, yaradıcı və innovativ cəmiyyət və eyni zamanda sağlam həyat tərzi. Amma mənim üçün birinci burada və ən vacibin, hər halda mən təhsil sistemini görürəm ki, insan kapitalını ümumiyyətlə yaratmaq üçün Azərbaycanda hal-hazırdakı bazanın perspektivləri nə dərəcədədir? Çünki düzdür, hələ deməzdim ki, vaxtımız var. Mən belə başa düşürəm ki, çox sürətlə vaxt gedir və bu vaxt ərzində bizim 4-cü sənaye inqilabına addım atmamız bəlkə də asan olmayacaq. Amma hər halda rəqabətli insan kapitalını formalaşdırmaq üçün bizdə güc varmı? Əvvəl qeyd edim ki, bu proses Azərbaycanda çoxdandan gedir. Xatırlarsınız, 2004-cü ildə Cənab Prezident Qara Qızılı insan qızılına çevirək ilk devizini elan etmişdir. Bu deməkdir ki, Azərbaycan dövlət siyasətində necə ki bir tərəfdən baxsaq, sosial siyasət önəmli bir rol tutursa, insan kapitalının hazırlanması və inkişaf etdirilməsi də iqtisadiyyatın inkişafı baxımından kifayət qədər mühüm bir istiqamətdir, bir yoldur. Ona görə keçən dövr ərzində Azərbaycanda
yüzlərlə yeni məktəblərin tikilməsi, yeni-yeni xəstəxanaların tikilməsi, təhsil sistemində islahatların aparılması, məzmunun dəyişilməsi, infrastrukturun qurulması. Təbii ki, bunların hamısının son məqsədi insan kapitalını hazırlamaq və buna uyğun Azərbaycanda belə deyim, alt yapının, yəni platformanın hazır olması deməkdir. Amma mən sizə maraqlı olaraq bəlkə də bir neçə termin aydınlıq gətirmək istəyərdim. Məsəl üçün, bugün var insan, var insan resursu, var insan kapitalı. Biz bunlara hökmən düşünürəm ki, ayrı-ayrılıqda baxsaq, burada bir-birindən fərqli cəhətlər nədən ibarətdir və biz hansı mərhələdə nəyə yetməliyik sualına cavab tapmaq asandır. Məsələn, insan özü özlüyündə bir varlıqdır və insan əgər sadəcə heç nə öyrətməsən, iqtisadiyyat üçün onun heç bir dəyəri və yaxud da effekti olmur. Yox, kütlə. Bəli. Amma siz onu öyrətdiyiniz zaman, yəni artıq insana təhsil verirsiniz, insana vərdiş və bacarıqlar verirsiniz, bəli bir prosesdə insan iştirak etməkdə o bir təcrübə qazanır və bu dönür olur insan resursu. 20-ci əsr iqtisadiyyatında deyirlər ki, insan resursu iqtisadiyyatın inkişafı üçün kifayət qədər yetərlidir. Yəni siz öyrədilmiş bu insanı zavod və fabriklərdə bəlli bir işlərə təyin etməklə o resursu orada istismar edirsiniz və sonunda bir məhsul yananırdı. Ana 21-ci əsr iqtisadiyyatı deyir ki, insan resursu iqtisadi cəhətdən tam formalaşması yetərli deyil. Bizə eyni zamanda insan kapitalı lazımdır. İnsan kapitalını insan resursundan fərqi ondan ibarətdir ki, əgər insanın əldə etdiyi resursu pula çevirə bilirsə, o zaman bunun adına deyirlər insan kapitalı. Pula çevirmək üçün təbii ki, innovativ mühit və innovativ məkan lazımdır. Ona görə bu cür məsələlərə biz baxsaq, bugün bizim məktəblərindir, xəstəxanalardır, insanlara yaxşı təhsil verməkdir, vərdiş və bacarıqları öyrətməkdir. Bu hələ tam insan kapitalının formalaşması demək deyil. Bu yalnız biz insan resursu formalaşdırırıq. Əgər biz buna uyğun olaraq innovativ mühit yarada bilməsək, onda həmin insan resurslarını başqa dövlətlər istifadə edəcəklər. Necə ki, biz bugün dünyada insan kapitalının ciddi miqrasiyasını görürük. Məsəl üçün, Rusiyadan böyük sayda insan resursları Amerikaya köçür, Almaniyadan böyük sayda insan resursları Yaponiyaya köçür. Yəni, bu miqrasiyanı biz daim görürük. Azərbaycanda da müəyyən sayda insan resursların miqrasiyasını biz müşahidə edirik. Ölkədən gedən də var, ölkəyə gələnlər də var. Amma siz sənəddə də fikir verdinizsə, burada hər üç ardıcılığın qurulması, yəni bir tərəfdən baxsaq resursların hazırlanması, digər tərəfdən isə məkanın və innovar mühitin qurulması sonda insan kapitalının inkişafına gətirib çıxardacaqdır. Tarif əlim, mən belə başa düşürəm ki, 21-ci əsrdə məhz həmin o insan kapitalını əldə eləmək üçün söhbət yalnız orta məktəbə bitirdim, universitetə daxil oldum, magistr aldım və salam şüt tamam. Mən belə başa düşürəm ki, informasiya, ümumiyyətlə texnologiyalar çox sürətlə inkişaf elədiyindən ömür boyu təhsil dırnaq arası yəni, hər halda deyə bilərik. O sistemə də doğru getməlidir. Çünki hər dəfə hansısa bir standartlar yaranır, hansısa sertifikatlar almalıyıq. Düz etiraf eləmək lazım ki, müəyyən insanlar buna dözməyə də bilər. Bilirsiniz, burada maraqlı bir yanaşma var. Dünyada ümumiyyətlə təhsilə yanaşma bundan ibarətdir ki, burada bütün inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrdən gedir ki, müasir təhsil sistemi dünyada insanları gələcəyə o qədər də lazım olan səviyyədə hazırlamır. Çünki düşünürlər ki, bugünkü məzmun və eyni zamanda təhsildə öyrədilənlər daha çox 20-ci əsrin iqtisadiyyatına aiddir. Hətta Amerikandan birə araşdırmalar var ki, bugün orta məktəb qutaranların 65%-i 10 ildən sonra elə işlərdə işləyəcəklər ki, o işləri bugün onlar öyrənmirlər. Bu cəhətdən baxsaq, ömür boyu təhsil, yəni təkrar təhsil, yenidən təhsil hazırlanmağı kifayət qədər önəmli bir hadisədir, önəmli bir məsələdir. Bugün dünya iqtisadçıları deyirlər ki, əgər əvvəllər biz insanın həyat yoluna və iş kariyerasına baxsaq, adətən qabaqlar insanın iş kariyerası bir sənəddən ibarət idi. Yəni adam əgər institut qutarırdı, hüquqşünas idisə, ömrünün sonuna qədər hüquqşünas olurdu. Amma indi deyirlər ki, müasir dünyada hər bir insanın institut qutarandan sonra öldüyü vaxta qədər ən azı 2-3 ixtisasda işləmək məcburiyyətində qalacaq. 2-3 kariyerası olacaq. Bu cəhətdən baxsaq, yenidən təhsil, sürətli təhsil, daim öyrənmək, ömür boyu təhsil bugünkü təhsil sisteminin çox ciddi şəkildə əsasını təşkil edir. Əgər əvvəl biz təhsil deyəndə yalnız 4 illik bakalavr, 2 illik magistr nəzərdə tuturduqsa, ki bu da 20-ci əsrin qalıqları əslində, müasir iqtisadiyyatda artıq bu cür məhdudlaşdırma, bu cür vaxt qətiyyən qəbul olunmur. Siz istənilən yaşda, istənilən yerdə yenidən təhsil ixtisasının artmasına məşğul olmalısınız. Bu da iqtisadiyyatın bir tərəfdən baxsaq, dəyişikliklərə tələbinə insanın hazır olması, özünün daim buna ehtiyacını yaratması və əgər bir çox işləri texnologiya edirsə, bəyək mən söhbətin əvvəlində qayıdıram ki, insanın rolu nədən ibarət olacaq deyilən suala cavab vermək üçün. Ya insan özün hər zaman dəyişərək yenidən bugünkü çağırışlara hazırlamalıdır, ya da ki, ikinci yolundan ibarətdir ki, insan daim yaradıcı olmalıdır.
Əgər fiziki əmək daha çox texnologiyaya keçirsə, ki insan fiziki əməkdə texnologiya və maşın və kompüterin rəqabətə davam gətirə bilmir artıq, deməli insanın rolu daha çox yaradıcı olmalıdır. Məsəl üçün, bu yaxınlarda aparılan araşdırmalara görə, əgər bir hüquqşünas bir sənədə ekspertiza etmək üçün təxminən 90 dəqiqə tələb olunursa, süni intellekt bu işi 20 saniyə edir. Yəni, bu cəhətdən baxsaq, hətta süni intellekt sayəsində bugün insanın əgər maşınla və yaxud da ki, robotdan rəqabət aparmaq gücündə deyilsə, deməli insan daha çox yaradıcı, insan daha çox maşınların edə bilməyəcəyi ixtiralar, kəşflər və yeni-yeni yaraşmalar, sosial məsələlər və bu istiqamətdə öz rolunu daha da gücləndirməlidir. Bunun da yenə əsası gəlir təhsil, səhiyyənin qurulması, sağlamlığa daha çox fikir vermək və bu istiqamətdə dövlətin rolu. Mən bir məsələn xüsusi qeyd edeyim burada. Ümumiyyətlə, belə bir yanaşma var ki, hər bir kapitalın inkişafı üçün investisiya çox önəmlidir. İnvestisiya əgər fiziki kapitala qoyulursa, yəni bu investisiya siz maşın, avadanlıq, zavod alırsınızsa, bu zaman həmin kapitalın böyüməsi üçün cəmi 1 və yaxud da 5 il vaxt lazımdır. Ən geci 5 il, ən tezi 1 il. İnsan kapitalının geri qayıtması üçün ən tezi 12, ən çoxu 20 il vaxt lazımdır. Və bu cəhətdən baxsaq, özəl investisiyaların insan kapitalının inkişafına yönəlməsi bugün ciddi çağırışdır. Bu cəhətdən baxsaq, dövlətin bununla məşğul olması kifayət qədər effektivdir. Ona görə Azərbaycan dövlətinin bugün fikir versəniz, məsələn biz hər il təhsilə təxminən 3,2 milyard manat pul ayırırıq. Və bu cəhətdən baxsaq, insan kapitalının resursunun yetişməsi baxımından dövlətin bu qədər investisiya qoyması bugünkü müasir dünya baxımının, reallıqları baxımından Azərbaycan dövlətinin gördüyü ən yaxşı və gələcəyə yönəlmiş işlərdən biridir. Təhsilin səviyyəsinin artırılması, bəli, mən sizə tam razıyam. Amma mən ikinci bir məqamı götürürəm ki, bir qayda olaraq ağıllı kənd, ağıllı şəhər texnologiyaları üzərində iş artıq startı verilib və iş gedir bu istiqamətdə. Amma məhz ağıllı şəhərin və yaxud da ki, ağıllı kəndin özünün sakinlərinin belə bu texnologiyaları qəbul eləməyi nə dərəcədə mümkündür? Yenə biz mühitə gəlirik, məkana gəlirik və prioritetlərdə də o əslində cənab prezident tərəfindən təsdiq olunmuş sənəddə də bu var. Yəni, məkan tam formalaşmasa, İnsan cəmiyyət olaraq bunu istəməsə, heç bir halda innovasiyaları tətbiq etmək mümkün deyil. Məsəl üçün, ixtira ilə innovasiyanın fərqi ondan ibarətdir ki, ixtira nədir? Siz bir yenilik kəşf edirsiniz. İnnovasiyondan ibarətdir ki, əgər sizin kəşfiniz insanlara lazımdırsa və insanlar bundan istifadə edirsə, bunun adı innovasiyadır. Yəni, ola bilər ki, siz bir kənddə, bir şəhərdə hər hansı bir yenilik tətbiq edəsiniz. Amma əgər insanlar bunu istifadə etməyə hazır deyilsə, onda bu innovasiya çevrilməyəcək. Bu cəhətdən baxsaq, yenə biz dönürük insan kapitalına, insan resursuna və insanların özünün hazırlanması, innovasiyalara açıq olması, insanlarda bundan maraqlı olması, insan marağının idarə edilməsi. Və bu cəhətdən baxsaq, təbii ki, insanın hazırlanması bugün hər şeyin təməlində budur. Çünki istifadəçi də insandır, istehlakçı da insandır. Bizim hər bir tətbiq etdiyimiz konsepsiyanın son nəticəsində bəhrələnən də insan olmalıdır. Əgər biz bu zəncirə baxsaq, təbii ki, insanların özünün, cəmiyyətin innovasiyalara açıqlığının hazırlanması, mühitin hazırlanması insan kapitalının inkişaf baxımından kifayət qədər önəmli rol oynayır. İnnovasiya və texnologiyalar bizə göstərdi ki, 44 gün ərzində müharibəni unutmaq olar. Və bu artıq bəlkə də Azərbaycanın ümumiyyətlə gələcək inkişafı üçün bir start nöqtəsi idi ki, hər şey mümkündür. Bunu başa düşdük, qəbul elədik. Amma ikinci bir tərəfdən məhz həmin o innovasiyaların yenidən həyata tam köçməsi üçün bəli, təhsil, innovativ mühit, yaşam tərzi. Mən bir qayda olaraq həmişə bunların fikirləşəndə eyni zamanda fikirləşirəm ki, bəs vaxt anlayışı var axı. 44 günə bəli innovasiya sübut elədi bizə hər şeyi. Amma növbəti bizim hansısa bir problemləri həll eləmək üçün illərimiz gedə bilər və biz çox uduza bilərik. Siz çox doğru qeydlədiniz. Burada vaxt çox önəmlidir. Xüsusən nəzərə alsaq ki, əgər 20-ci əsrin iqtisadiyyatında iqtisadi çikillər arasında olan vaxt təxminən 20-25 il idisə, bugünkü çikillər arasında olan vaxt cəmi 1-3 ilə qədər inmişdir. Bu cəhətdən baxsaq, dəyişikliklərin sürəti kifayət qədər böyükdür və bizim düşüncə tərzimiz, qərar qəbul etməyimiz və eyni zamanda icra etməyimiz o qədər sürətli olmalıdır ki, son nəticədə bu innovasiyaların geri qalmayaq. Çünki innovasiyaların hərəkət sürəti kifayət qədər böyükdür. Biz bugün insan kapitalının indeksində, Dünya Bankı tərəfindən elan olmuş cədvəldə dünyada biz 83-cü yerdəyik. Mən qeyd edim ki, Azərbaycanın milli varlığının 59% insan kapitalıdır. Amma biz baxsaq, tutaq ki, Singapurda bu rəqəm 80%-dir. Məsəl üçün, Avropanın inkişaf etmiş ölkələrində bütün milli varlığın təxminən 75-80% insan kapitalıdır. Bu demək ki, bizim rəqəbət aparacağımız ölkələrin sayı
ve resursları kifayet kadar büyüktür. Bizim en büyük üstünlüğümüz ondan ibarettir ki, bugünkü müasir texnologiyalar her bir ölçüye beraber imkanlar təqdim edir. Eğer evveler bu imkanlar kifayet kadar mümkün değildi, ama bugün Azerbaycan'da siz oturdunuz, ya gittiniz Almanya'da yaşadınız, ya köçdünüz Japonya'ya yaşadınız. İnternet size imkan verir ki, eyni resursa, eyni bazara ve eyni auditoriyaya çıkışınız olsun. Bu çok mühim bir imkandır. Xüsusən kiçik ölkələr üçün, bazarı kiçik olan ölkələr üçün çox mühüm bir imkandır. Bu cəhətdən baxsaq, çox sürətli şəkildə gecikdirmədən innovativ inkişafı təmin edə biləcək amillərlə bağlı biz ciddi irəliləyişlər əldə etməliyik. Düzdür, bu istiqamətdə işlər gedir, prioritetlər, sənədlər qəbul olunur. Azərbaycanda sürətli islahatlar aparılır. Azərbaycan dünyanın ən çox islahat aparan ölkəsindən biridir. Bu cəhətlərlə baxsaq, təbii ki, dövlət hökumətlə yanaşı, eyni zamanda cəmiyyətin sahibkarların biznes sektorunu ve iqtisadiyyatın da bu sahada sürətli qərar vermək için çok az vaxtı var. Məsələn, ben bugün qeyd edirəm ki, Azərbaycanda sahibkarlık subyektlerinin informasiya texnologiyalarının istifadə səviyyəsi təxminən 65%'dir. Ama bizim 35%'a kadar bugün bu sahədə texnologiyanın istifadəsinə bağlı bir çağrışımız var. Bu cəhətdən baxsaq, şeffaflaşma, dövlət daim bildiyiniz kimi bu istiqamətlərdə vericilərdən azad edir. İndi yeni hər zaman texnologiyalar tətbiq olunur. Yəni bu deməkdir ki, biz sürətli şəkildə biznesdə, iqtisadiyyatda texnologiyalar tətbiq etməklə, məhsuldarlığı artırmaqla, effektivliyi yüksəltməklə və zamanı azaltmaqla biz ciddi nəticə əldə edə bilərik. Çünki elə məhsul var ki, biz onu istehsal etmək üçün bizə əgər məsəl üçün 3 ay lazımdırsa, amma həmin məhsulu Çində bir həftə istehsal olunur. Bax, siz zamanın üstünlüyünü görə bilərsiniz ki, və bu zamanda artıq zaman kifayət qədər mühüm bir rol oynayır. Bu cəhətdən baxsaq, qərarların verilməsi, təbii ki, siz fikir versəniz, Azərbaycan dövləti çox sürətli qərarlar verir. Və cənab prezidentin imzaladığı sənədlər ardıcıl, müasir çağırışlara uyğun gələn və dövlətin prioritetlərini qısa müddətdə elan edən bir sənəd ortalığa çıxır. Amma bununla yanaşı, bunun icrası ilə bağlı da eyni sürətlilik, eyni zamanda effektivlik biz hökmə nail olmalıyız ki, qısa müddət ərzində dövlət başçısı tərəfindən qoyulan tapşırıqlar öz nəticəsini və öz icrasını tapsın. O yenə də bizdən adi vətəndaşlardan asılıdır əslində qalsa. Həm bizdən asılıdır. Çünki bir tərəfdən baxsaq, innovasiya yalnız dövlətin funksiyası deyil. İnnovasiya eyni zamanda cəmiyyətin yaşam tərzi olmalıdır ki, biz bunu hamımız əslində biz görürük, yetici yaşlıca görürük. Həm də eyni zamanda əgər kimsə və yaxud da ki, dövlət hökumət bu istiqamətdə innovativ addımlar üçün proqramına qəbul olunursa, deməli bunların icrası və icra edənlər, eyni zamanda bunun tətbiqi mexanizmləri və tətbiq olan yerlər də innovasiyaya daha çox açıq olmalıdır. Mən bir üstünlüyü qeyd edim ki, ümumiyyətlə bizim analizlərimiz göstərir ki, azərbaycanlılar bölgədə ən çox yeniliklərə açıq olan bir xalqdır. Məsələn, bizim, siz müqayisə etsə qonşu xalqlarla, biz daha az konservativik. Bunun bir üstünlüyü ondan ibarətdir ki, biz yenilikləri daha tez tətbiq edə bilərik. Bizdə konservativizm qonşu ölkələrlə müqayisədə daha az olduğu üçün yeniliklərin tətbiqi üçün də ciddi münbit bir şərait mövcuddur əslində. Məsələn, biz insan kapitalının 2000-ci ilən əvvəldən etibarən dövlətin qoyduğu böyük investisiya 30 ildən sonra, bayaq mən dedim ki, 20 ilə qayıdır əslində. 30 ildən sonra həmin insan kapitalı Qarabağ işğaldan azad etdi. O kapitalın biz nəticəsini gördük. Daha ağıllı əsgərlərimiz, daha ağıllı, belə deyim, qəhrəman bizim rəşadətli ordumuz, texnologiyanın tətbiq olunması və təbii ki, Müzəffər Ali Başkomandan tərəfindən siyasi iradə son nəticədə bizə belə deyim, belə bir qələbə əldə etdi. Ona görə vaxtı, innovasiya, texnologiya bir tərəfdən baxsa insanların yaşam tərzi, digər bir tərəfdən isə maddi rifah halının artması baxımından çox mühüm rol oynayır. Deməli, qısa da olsa mən bir məqamı dəqiqləşdirmək istəyirəm. Hər bir halda biz artıq özümüz özümüzə sübut elədik ki, qısa vaxt ərzində innovativ texnologiyaları istəsə qəbul edə bilir və bu ilə işləyə bilərik. Sübut etdik bütün dünyaya. 44 günədə biz 30 ildə ərzində bir problemi həll etdik. Anladım və minnətdaram sizə. Çox sağ olun. Siz sağ olun. Həqiqətən də hal-hazırda bizim həyat tərzimiz yaxın bir neçə ay ərzində bəlkə də dəyişsin. Ola bilər. Mən bunu proqnozlaşdıra bilmərəm, amma fakt faktlığında qalır. Artıq biz ümumiyyətlə 20-ci əsrlə 20 ildir ki, düzdür, sağollaşmışıq. Amma hər bir halda nəzərə almaq lazımdır ki, bundan sonra bizim həyat tərzimiz tamamilə başqa bir formada inkişaf edə bilər. Və buna mütləq hazır olmaq lazımdır. Ən əsası buna qarşı çıxmaq lazım deyil. Gələcək tamam başqa məqamları vəd edir. Salamat qalın, əsas olun.